Bizim tələbimiz Azərbaycanda diktatoraya son qoysun. Hakimiyyət rədd olsun. Biz bu hakimiyyəti istəmirik. Biz bu hakimiyyətə səs verməmişik. Biz bu hakimiyyəti dəstəkləmirik. Biz öz ölkəmizdə azadlıq istəyirik. Rədd olsun Azərbaycandakı diktatora. Hər kəs salamlayıram. Mən Zaur Məmmədov. Bir, burada yığışmağımızın məqsədi Azərbaycandakı siyasi məhbusları azadlıq və bütün ümumiyyətcə Azərbaycanda baş verən hadisələr bütün Azərbaycan xalqını narahat edir. Niyə? Çünki monopoliya baş alıb gedir. Başçı Azərbaycanda demək olar yoxdur. Biz Azərbaycan dövlətinə, Azərbaycana yox, biz Azərbaycan hökumətinə görə narazıyıq. Azərbaycan gözəldir, gözəl yerdir. Amma ki, hökumət, indiki olaraq Azərbaycandakı hökumət düzgün işləmir. Azərbaycan qeydinə qalmır. Hətta Azərbaycan millət vəkilləri belə hər bir monopoliyanın başında duran onlardır. Nə əl ilə baxırlar, nə şəhid ailəsinə baxırlar. Hər kəs öz mənafiyini güdür və demokratik ölkədə amma halbuki heç bir demokratik deyil, sadəcə öz yenə deyirəm, mənafiyini güdürlər. Bir yağın başında Əbülfəz Məlikov durur, nazir. Nə bilim, birin başında Əli Əsanov durur. Yəni ki, bu monopoliyadır. Monopoliyadan Azərbaycan xalqı əziyyət çəkir. Bizim istəyimiz təkcə hər Azərbaycanda nəinki siyasi məhbus azadlıq istəmək, bizim istəməyimizdir. Hətta bizim bu dövlətin başında duran məmurlara da sözümüz onlaradır ki, bu monopoliyanın başında duranlar rədd olsunlar, çıxsınlar dövlətin başından. Biz istəyirik ki, bizə gözəl və ağıllı gənclər dövlətin başında dursunlar və xalqın qeydinə qalsınlar. Bir əlil arabasında əlil simitika satır, öz çörək pulunu qazanır. Halbuki, amma bəzi nazirin balaları öz xarici maşınlarını dəyişib, aşırdır, adam öldürür, dəyişirlər. Bəli, heç bir cəza da onlara tətbiq olunmur. Ancaq kimsə azad söz danışırsa, nəysə öz azadlığın necə deyirlər, etirazını bildirirsə onları həmən tutub həbs edirlər. Niyə görə? Çünki dövlətə sərf eləmir elə insanlar. Dövlətə ancaq lazımdır ki, onlara boyun əysin, baş əysin və onların dediklərini eləsin. Korrupsiya ilə əlaqədə olaraq hər bir işi görsünlər. Biz də onlara azadlıq istəyirik. İstəyirik azadlıq görək onları, azadlıqda görək, Azərbaycan öndə gedənlərindən görək və onlardan yenə də səsləndirdik. Əziz Orucova azadlıq. Əziz Orucova azadlıq. Fuad Qəhrəmanlıya azadlıq. Fuad Qəhrəmanlıya azadlıq. Rüfət Səfərova azadlıq. Rüfət Səfərova azadlıq. Gözəl Bayramlıya azadlıq. Gözəl Bayramlıya azadlıq. Elçin Qasımova azadlıq. Elçin Qasımova azadlıq. Seymur Həziyə azadlıq. Seymur Həziyə azadlıq. Əfqan Muxtarlıya azadlıq. Əfqan Muxtarlıya azadlıq. Fəxayət İlkin Rüstəmzadə. Fəxayət İlkin Rüstəmzadə. Fəxayət İlqar Məmmədov. Fəxayət İlqar Məmmədov. Fəxayət Fuad Əhmədli. Fəxayət Fuad Əhmədli. Fəxayət Mehman Hüseynov. Fəxayət Mehman Hüseynov. Fəxayət Bayram Məmmədov. Fəxayət Bayram Məmmədov. Fəxayət Qiyas İbrahimli. Fəxayət Qiyas İbrahimli. Fəxayət Talih Bağırzadə. Fəxayət Talih Bağırzadə. Fəxayət Elçin İsmayıllı. Fəxayət Elçin İsmayıllı. Fəxayət Elman Ağazadə. Fəxayət Elman Ağazadə. İlkin Cəhər kəsə salamlayıram. Mərmədim Məhsəyib. Biz bura yürüşməqdə məqsədimiz var.
siyasi məhsuslara hər zaman dəstək uğradıysa, günü-gündən Azərbaycanda siyasi məhsusların sayı artır, diktatura rejimi davam edir, hazırda rüşvətxorluq davam edir. Hazırda rüşvətxorluq davam edir. Biz də bura yığışmaqla siyasi məhbuslara azadlıq istəyirik. İstəyirəm təkrar elədikcə hər kəsələ bir yerdə təkrar edək. Siyasi məhbuslara azadlıq. Siyasi məhbuslara azadlıq. Diktatura rejiminə son. Diktatura rejiminə son. Korrupsiyaya son. Korrupsiyaya son. Dəyərli dostlar, diktaturasız Azərbaycan, korrupsiyasız Azərbaycan görmək ümidiyilə. İnşallah heç bir siyasi məhbuslarımızda bundan sonra olmaz və davam edəməz. Biz Almaniyada yaşayan və Azərbaycanda siyasi baskılardan Avropaya gəlməli olan siyasi mühacirlər Almaniyanın müvafiq dövlət qurumlarına müraciət edirik. Azərbaycanda siyasi hakimiyyətin gerçəkdən diktaturaya çevrilməsi təkcə Azərbaycan vətəndaşlarını deyil, eləcə də demokratik dünyanı, o cümlədən Almaniyanın dövlət qurumlarını narahat etməlidir. Çünki demokratiyanın olmaması bir ölkənin daxili problemi deyil, hazırda bütün dünyanın ciddi problemidir. Çünki diktatura təkcə öz ölkəsində deyil, bütün dünyaya fəsadlar gətirə bilən bir idarəçilik sistemidir. Bunu Suriyadan tutmuş İraqa, Misirdən tutmuş Şimali Koreyaya qədər mövcud ölkələrin acı təcrübəsi sübut edir. Bütün bunları nəzərə alaraq biz Almaniyaya sığınmış azərbaycanlılar siyasi aktivistlərin, jurnalistlərin məhbəsə atılmasına, QHT təmsilçilərinin həbs olunmasına etiraz edirik. Və Almaniya dövləti də bunlara öz aktiv etirazını bildirməlidir. Həmçinin sizdən xahiş edirik, azərbaycanlı siyasi aktivistlərin öz dövlətində həqiqətən də təzyiqlərə məruz qaldığını və bu səbəbdən Avropaya sığınmaq məcburiyyətində olduğunu nəzərdən qaçırmayasınız. Sizdən haqqını Avropada axtarmaq məcburiyyətində qalan azərbaycanlı siyasi aktivistlərin probleminə də həssas yanaşma sərgiləməyinizi və Azərbaycanda demokratiyaya, azad mediyaya, insan hüquqlarına qarşı və baş verən terror hücumlarına öz təfkinizi göstərməyə xahiş edirik. Siyasi partiyaların, vətəndaş cəmiyyət təmsilçilərinin, media mənsublarının, QHT və hüquq müdafiəsi təşkilatlarının bu mübarizəyə töhfə verməsinin zəruriliyini vurğulayaraq dünya demokratiyanın inkişafını öz xarici siyasətini prioriteti hesab edən ölkələri, beynəlxalq qurumları, Azərbaycanda siyasi məhbus probleminin həlli üçün təsirli tədbirlər görməyə çağırır. Mən bir daha bildirmək istəyirəm ki, Prezidentimiz çıxış eləyir, Milli Məclisdə deputatlarımız hər dəfə çıxış eləyirlər ki, Azərbaycanda demokratiyada, Azərbaycanda heç bir insanın hüququ pozulmur. Bunların hamısı yalandır. Demokratik ölkədə 160-dan artıq siyasi məhbus olmaz. Yəni, bunu bütün dünya bilir. 20 ildir bizə başa salırlar ki, siyasətə qarışma, öz haqqını tələb eləmə, rüşvət ver, sakit həyat sür. Sabah bizim də qohumlarımızı tuta bilərlər, sabah bizim də bizi də həbs gözləyə bilər. Bu, hər kəs qırağa çəkilməli deyil. Hər kəs mübarizə aparmalı, mübarizəmizə qoşulmalıdır. Hər kəs öz ehtirazını bildirməlidir. Hər bir Azərbaycan vətəndaşını, Almaniyada ya da başqa ölkələrdə olan Azərbaycan vətəndaşlarını bu mübarizəyə çağırırıq. İlk öncə bütün iştirakçılarınızı hamınızı salamlayıram və bu mitin təşkil olunmasında rahmet olsun və zar dostunuza təşəkkür edirəm. Siyasi məhbuslarla bağlıdır. Mən öz düşüncələrimi paylaşmaq istəyirəm. Mənim fikrimcə, əgər bir ölkədə siyasi məhbus varsa, bir ölkədə siyasi məhbus olmalı, bir ölkədə artıq söz azadlığının olmaması və demokratiyanın olmamasından xəbər verir.
söz azadlığının olmaması artıq bir ölkədə əgər bir söz azadlığı varsa, artıq bu bütün bir sahələrə şamil olur və mən bir neçə misal çəkmək istəyirəm. Beləcə də misal olaraq Azərbaycan, deyək ki, təhsil sahəsində hər hansısa bir universitetə tələbədə, hər hansısa bir tələbə təhsil aldığı universitetdə oxuyan, öz biliyinə, öz başına oxuyan, lakin belə deyək, yəni imkanı olmayan, adamı olmayan bir insan oxuyur, qiymət almaq üçün mübarizə aparır, lakin qiymət ala bilmir. Bunun qarşılığında digər hər hansı bir adam olan məmur, məmurun adamı pul hesabına mı, adam hesabına mı qiymət alır və bu da onun bir nümunəsidir ki, həmin kasıb təbəqənin nümayəndəsinin söz azadlığı kəsilir. Digər bir misal olaraq hər hansısa bir cinayət işi görür məmur övladı. Həmin o məmur övladı pul hesabına, arxasındakı olan güclərin hesabına bu cinayətdən yayınır və həmin o cinayətin belə deyək də həbs olunan həmin o kasıb təbəqənin insanı, onun səsi boğulur, onun azadlığı əlindən alınır. Və mən bir şeydə xüsus qeyd eləmək istəyirəm. Bugün həmin söz azadlığını və demokratiyanın ölkəmizdə olmamasının bugünkü bariz nümunələri istərik ki, bugün istər Almaniyada olsun, istər Avropanın digər ölkələrində olsun ki, biz bugün həmin Azərbaycandakı olan o söz azadlığından demokratiyanın olmamasına əziyyət çəkirik və bugün biz bura onun ucbatından gəlmişik. Və burada heç kəs, mən inanıram ki, illərlə burada yaşayanlar olsa da belə, yenə də içində vətən həsrəti var. Və biz niyə görə hər hansısa bir məmur yaxşı yaşasın deyə biz bugün qəribdə, ölkəmizdən kənarda qəribçilik hissi keçirməliyik, vətənimizdən, ailəmizdən kənar yaşamaq. Və bunların hamısının səbəbkarı hansı ki, bugünkü Azərbaycan hakimiyyətidir. Və mən bir şey çox uzatmaq istəmirəm, sadəcə olanı demək istəyirəm ki, mən buradan Azərbaycan hakimiyyətindən səslənirəm ki, yaxşı olar ki, tezliksən bizim həbsdə olan siyasi məhbuslarımız azadlığa buraxsınlar və qarşıdan gələn prezident seçkilərinə yetişmədən belə özləri öz xoşları ilə istefa versinlər. Çünki artıq bu keçmişdə olan bütün diktaturalarının aqibəti onları da gözləyir. Çünki hər bir insan, hər bir millətdəki olduğu kimi bizdə də səbir kasası deyilən bir şey var və bugün bu həmin səbir kasası daşa bilər və həmin diktaturaların başına gələn aqibətlər bugün bizim ölkəmizdəki hakimiyyətində başına gələ bilər. Mənim üçün ən yaralı yerlərdən biri də odur ki, siyasi məhbuslarımıza həbsxanalarda olunan işgəncələr. Buna qarşı mənə elə gəlir ki, biz hər birimiz Facebook səhifələrimizdə bacardığımız qədər öz tənqidi fikirlərimizi yazmalıyıq və paylaşımlar etməliyik. Bunlar nə qədər qorxaqdırlar, nə qədər vicdanlarını itiriblər ki, bu insanların hər birinə, bütün siyasi məhbuslara hamımız çox gözəl bilirik ki, günahsız ola ola onların bir suçu var, vətənin, millətin sevməkdir, vicdanlı, ədalətli olmaqdır. Onların günahı olmaya, onları cinayətkar kimi tutublar. Bununla da hərəsinə 10 il, 15 il, 14 il, 9 il, 20 il iş veriblər. Bundan başqa da nə qədər bunlardan qorxurlar ki, onları həbsxanada belə rahat buraxmırlar. Həbsxanada onlara olmazın işgəncələri verirlər. Çarmıxa çəkirlər, ağla sığmaz, bilmirəm, işgəncələrə məruz qoyurlar. Mənə elə gəlir ki, bu qədər də olmaz. İnsanı heç olmasa, az da olsa, bir az da olsa insanlıqların oyatsınlar içlərində, mərhəmətlərin oyatsınlar. O insanların əzizlərinə, sevdiklərinə də günah. Onların hər birinin yaxınlarının, əzizlərinin ağı tutacaq müstəqsizləri. O insanlara, onsuz da azadlıqların əllərindən almışsınız. Heç olmasa həbsxanalarda sağlamlıqların əllərindən almayın. Onları rahat buraxın. Məsələ toxumaq istəyirəm. Bu təzə olaraq Əziz Orucovu 6 iş verdilər. 6 il cəza çəkməyə davam eləyir. 6 ildir təzəli də verdilər. Amma baxın, məmurun nəvəsini adam öldürür. Bir adam öldürür. İkisini yaralayıb, iki adam öldürüb. Amma onun işi hələ baxılmır. Niyə?
Hələ ad vermək də boş şeydir, ona şərti cəza verməklə, bilmirəm, o heç yatmayacaqdır. Çünki belə də olur, belə gedəcək. Amma halbuki bir Əziz Orucov bir məqaləni haradasa sosial şəbəkədə paylaşdığı üçün ona 6 il iş verilir. Baxın, 6 il iş. Onun bir qardaşı xarici ölkədə, biri də indi Azərbaycanda həbsdə. Yəni ki, ana da öz başına, yəni evdə tək qalan öz uşaqlarının halına yanır. Ona görə də biz Əziz Orucova azadlıq istəyirik. Əziz Orucova azadlıq. Əziz Orucova azadlıq.